Elçin Bey, bugün ölkə başçısı Şuşadan səsləndi və vurğuladı ki, sülh məramlıları Azərbaycan torpağında 5 il müqavilə əsasən göstərildiyi kimi 5 il fəaliyyət göstərəcəklər və eyni zamanda vurğuladı ki, Ermənistan tərəfi buna güvənməsin. Son hadisələr fonunda bu məramı sülh olmayanların fəaliyyətinin uzadılmasına dair fikirlərin səslənməsi və eyni zamanda onların fəaliyyətsizliyi fonunda ölkə başçısının bu açıqlamasını biz necə oxuya bilərik? Yəni, bu hansı addımların atılacağının anonsudur? Cənab prezidentin şübhəli baxımından çox şərh olunur, həm söyləyəmlər, həm Rubin Varvanyan, həm İqtisadi, bu məsələlər. Amma fikrimcə, biz məsələyə bir qədər geniş arayalı, geniş səbkədə baxmalıyıq. İlham Əliyevin Şuşadakı çıxışı çox böyük və yeni geostrategiyanın bəyanlı idi. Bu geostrategiya 1963-cü ildə Fransada, 1971-ci ildə Helsinki'de, 1984-cü ildə Qahirədə açıqlanmışdı və dünya düzənini dəyişəcək bir məsələ idi. İlk başdan inanılmaz təsir bağışlaya bilər ki, Azərbaycan o qədər də böyük dövlət deyil və Azərbaycanda səsindən bəyanatın dünya geosiyasətindən nə dəxil ola bilər, amma belə deyil. Məsələyə bir qədər fərqli yanaşmağa çalışaq. Cənab prezident sülh məramlarla bağlı danışanda heç də bəzi həqiqətləri yenidən sadalamaq niyyətində deyildi. Bəli, Rusiyanın Ermənistanın Gümrü şəhərindəki 102-ci hərbi bazasından hər gün olmasa da, hər həftə Laçın dəhlizi vasitəsilə Xankəndidə, Ağdərədə, Əsgəranda, Xocalıda olan qanunsuz terrorçu silahlı birləşmələrə müxtəlif atıcı silahlar, iri çaplı pilyonlar, mərmilər, minamiyyat üçün sursatlar və s. daşınır. Bu işə bilavasitə Rusiyanın sülh məramlıları komandanı General Volkov rəhbərliyi. O Volkov ki, hərbiçi statusunu çoxdan unudaraq alverçi statusundan məşğuldur və iş və daha doğrusu biyalıçılıq bu səviyyə çapır ki, Qarabağda sülh məramları nəzarəti olan ərazilərdə Volkov üzüm plantasiyaları, tütün plantasiyası bağları var və s. Yəni bu adi bir alverçidir. Məsələ bu qədər məhdud deyil. Məsələ odur ki, Cənab prezidentin Şuşadakı açıqlaması iki aspektdən çox önəmlidir. Birincisi, Rusiyanın sülh məramlı kontingenti Azərbaycanda mandatsız fəaliyyət göstərir və rəsmi Bakı bu mandatı imzalamayıb və imzalamaq niyyətində də deyil. İkincisi, Rusiyanın sülh məramlı qüvvələrinin fəaliyyəti aşkar, bariz, əyan etdi ki, rəsmi Moskva postsovet məkanında hər hansı formada və yaxud da formatda sülh məramlı fəaliyyəti reallaşdırmaq gücündə, niyyətində və potensialında deyil. Bu, Rusiyanın xarici siyasətində və diplomatiyasında sülh məramlı və sülh yaratma kompleksli tədbirlərin həyata keçirilməsində səyləri bilavasitə dezavuasiyadır, yəni sıfıra indirir. İkinci məsələ, ən önəmli məsələ Cənab prezidentin hərbi formada çıxış etməsidir və bu çıxış yetərincə sərtdir. Hərbi formada çıxış Azərbaycanın həmişə, hər zaman hərbə hazır olmasına bir göndərmə mesajıdır. İkinci məsələ, məsciddə donuz saxlayanların mollalarla, din xadimlərlə öpüşərək görüşməsi nə dərəcədə mənəvi, əxlaqi məsələdir. Bax, buna biraz aydınlıq gətirmək istəyərdim. Məsələ burasında... Elçin Bey, onu ikinci istiqamətə saxlayaq. Çünki xüsusən də Rusiya səslənən mesajları mən sizlə müzakirə etmək istəyirəm. Siz sülh məramlarla bağlı fəaliyyətə toxundunuz, amma ölkə başçısı açıqlamasında bir məqama da toxundu ki, istər iqtidar, istər müxalifət, istərsə də xaricdən göndərilmiş, öyrədilmiş, hansısa ünsür yenidən bizə qarşı bəd fikirdə olmaq istəsə, bizim dəmir yumruğumuzu görəcək. Son günlər biz Ruben Vardanyanın Qarabağda aktivləşdirilməsini görürük. Bu açıqlamanı biz baş verən hadisələr fonunda necə oxuyaq? Ruben Vardanyanın bu günləri Rusiyanın RBK kanalında müsahibəsi nümayiş ediləcək və bu ermənilərin aləmində güya rəsmi Bakıya cavabdır. Ruben Vardanyanın dediyim kimi ağıllı, analitik düşüncə qabiliyyətinə malik bir adamdır, amma Azərbaycana düşmən kəsilmiş bir adamdır və çox təhlükəli bir figurdur. O, Kremlin bilavasitə Qarabağa yollayaraq, oradakı situasiyada mümkün qədər çox gərgin vəziyyətdə saxlanmasına xidmət edər və bu sahədə fəaliyyət göstərər və bundan sonra da göstərəcək bir adamdır. Əgər Aray Qarutunyan ümumiyyətlə nə hərbi, nə iqtisadi, nə siyasi sahədə heç bir işə yaramayan adam marionetkadırsa, Ruben Vardanyan isə bilavasitə Rusiyanın hərbi sənaye kompleksi, banking, maliyyə banking sistemi və Kremldəki şavinist, revanşist qüvvələrlə bağlı olan adamdır. Onların marionetidir.
Ve ben Vardanyan son Xankendi'deki dövlət naziri postu ve bugün təyin etdiyim bir neçə əldə qayırma, dırnaq arası nazirlər əslində İrəvanı yürüyüşün ilkin mərhələsidir. O Ermənistanın baş naziri olmaq istəyir. Ve Kreml bu Ruben Vardanyan vasitəsilə Ermənistanı nəyin bahasına olursa olsun öz təsir orbitində saxlamağa çalışır. Buradan sual da Ruben Vardanyan Azərbaycana qarşı hərbi əməliyyatlara başlamağa təhrikçi və yaxud da rəhbər ola bilər. Cavab bir mənalı şəkildə yoxdur. Çünki Ruben Vardanyana o əmr verilməyib. Ona verilən əmr vəziyyəti mümkün qədər gərginləşdirməkdir. Ermənistanı göndərilən emisar sadəcə Ruben Vardanyan deyil, Robert Koçaryan da bu missiyanı yerinə yetirir və dövlət başçımız bu figurlar dedikdə eyni zamanda Koçaryanı da nəzərdə tutur. Çünki Koçaryan artıq sadəcə Ermənistanın sabit prezidenti deyil. O həm də Rusiyanın bir sıra maliyyə təmərküzləşmiş qruplarının və hərbi sanayi kompleksindəki bir sıra iri şirkətlərin Ermənistandakı belə deyək qırnaq arası səfiridir. Və Koçaryan hakimiyyəti qayıtmaq niyyətindədir. Və o əgər qayıdarsa özünün dediyini görə yenidən müharibəyə başlamaq niyyətindədir. Lakin bütün bunlar hamısı efemer bir məsələdir, illüziya və idifikslərdir. Ermənistanın yenidən hərbi əməliyyatlara başlamaq üçün gücü yoxdur. Hindistandan, Bəlucistandan və yaxud da Trakkeska adalarından, Papua Yeni Gvineyadan istədikləri qədər bumerang, sapan, daş, bambuk tüpürcəli, zəhərli iynələr və yaxud da qapqanlar ala bilər. Əvvəla Ermənistanın bu silahları alması, Ermənistan ordusunun olması deməkdir. Silah heç də hər şeyi həll edir. O silahla idarə edə bilən, kompleks şəkildə hərbi əməliyyatlar apara bilən bir ordu lazımdır. Bu ordu üçün, qurulması üçün ən azı 40 il vaxt lazımdır. Əgər Ermənistan düşünürsə ki, biz 40 il dayanıb gözləyəcəyik ki, ermənilər nə vaxt güclü ordu yaradacaqlar, bu mümkün deyil. Bu sualdan da əfsuslar olsun ki, daha bir sual da olur ki, Ermənistan müstəqil dövlətdir. Niyə də güclü ordusu olmasın? Olmaz Ermənistan kimi dövlətə güclü ordu. Çünki hələ Weimar Respublikası prezidenti unutulmuş. Hələ İsrailin 6 günlük müharibədən sonra Ərəb dövlətləri qarşısında qoyduğumuz şərtləri biz unutmamışıq. Hələ Misir və Suriyanı birləşərək birləşmiş Ərəb Respublikası yaratdıqdan sonra bölgədəki situasiyanı da biz unutmamışıq. Ermənistan agresiv, revanşist və daim uduzacağı müharibədə qalib gəlmək istəyən bir efemer xülyadır. Cənab prezident də bunu var. İkinci məsələ ondan ibarətdir ki, Ermənistanı bu işi tətikləyən və təhrik edən qüvvələr var. Zbigniew Brzezinski'nin böyük şahmat taxtasının ikinci aftershock variantını bölgədə yaşatmaq istəyirlər. Ermənistan da bu oyunların qurbanıdır. Ermənistan bunu başa düşmür. Ermənistanlı blogerlər, siyasətçilər, ictimai xadimlər, hətta diktorlar belə üç bölgəyə bölünür. Üç hissəyə bölünür. Biri Rusiyadan maliyyələşir, bir tərəf erməni diaspor tərəfindən maliyyələşir, üçüncü tərəf isə nə qədər paradoksal olsa İran tərəfindən maliyyələşir. İran çox aktiv şəkildə Ermənistanın daxili siyasətinə müdaxilə etməyə başlayır. İranın Ermənistandakı səfirliyi aktiv görüşlər keçirir və bir sıra revanşist qüvvələrlə sıx əlaqələr saxlamaqdadır. Bana prezident buna da işarə oldu. Əgər İran, Rusiya və ya Fransa düşünürlərsə ki, hər hansı bir yolla Azərbaycana təzyiq göstərə bilərlər, çox yanılırlar. Əgər ona düşünürlərsə ki, 2-ci Qarabağ müharibəsindən sonra Azərbaycan ordusu sursa, təminat, maliyyə baxımı bir qədər zəif çıxıbsa, yenə də yanılırlar. Çünki Azərbaycan ordusu Azərbaycanın sərhədinə, vətəndaşlarının həyatını göz dikənlərə çox ciddi sürprizləri var və müharibə olarsa, onlar əməllərinə peşman olacaqlar. Üçüncü məsələ ondan ibarətdir ki, Azərbaycanı həm iqtisadi, həm siyasi təzyiqlər göstərmək istəyirlər. Bu ölkələrin başında bildiyiniz kimi Fransa gəlir, onların qoşulanlar arasında başqa xırda dövlətlər də var ki, mən onların adını çəkə bilmirəm. Yəni Azərbaycanda bəzi influencer bloggerlərin, Facebook, Instagramdakı təqibçilərin sayı həmin ölkələrin ordusundakı şəxsi heyətdən daha çoxdur. Ona görə onların adını çəkib mən ürək bulandırmaq istəməzdim. Lakin bu dövlətlər bilmirəm. Azərbaycan heç də nə Şuşa bəyannaməsinə güvənmir, nə hər hansı bir dövlətlə əlaqələrinə güvənmir, nə Azərbaycan-Türkiyə qardaşlığını biz güvənib əllərimizi sallayıb oturmuşuq. Xeyr, Azərbaycan çoxlarının düşündüyünün tam fərqini olaraq böyük geosiyasi gücə çevrilməkdədir.
Bu pafos değil, bu emosiyon değil. Azerbaycan hem koşulmama harekatında, hem BMT Tehlikesizlik Şurası'nda, hem bir sıra teşkilatlarda çok ciddi işler görmektedir ve bu işlerin neticesini çok kısa zamanda görecek. Ermenistan'a geldik. Ermenistan öz tarihi, o gelip oturduğu budağı keser ve 50 derrakesini yitirmiş, analitik düşünce kabiliyetini yitirmiş bir şahsa benziyor. Biz Ermenistan'a sadece seslendik ve meslehet görmek istedik. Öz talihinin orucunda sızmasın. Çünkü orucunda sıkılan her bir eşya sadece oruç boyu, vücut boyda olur.